Müharibə göstərdi ki, real vətəni qorumağa Azərbaycanın xüsusi təyinatlıları var. Kiber vətənimizi qorumaq üçün isə xüsusi təyinatlımız yoxdur. Bunu millət vəkili Fazil Mustafa Azərbaycanın hibrid təhdidlərə məruz qalması ilə bağlı fikirlərini açıqlayarkən deyib. Biz daha çox başqalarının bizim üzərimizdə qurduğu ssenariləri müzakirə edirik. Amerikanın, Rusiyanın, İranın, başqa demək bu bizim bizdən asılı olmayan məsələlərdir. Mən həmişə deyirəm, təbiətə qalib gələ bilmiriksə, özümüzə aid ola biləcək məsələləri çözmək üzərində düşünməliyik. Burada qeyd olundu, biz necə eləyək ki, qeyri-hökumət təşkilatlarını yenidən canlandıraq. Biz necə eləyək ki, burada Armen Sarkisyanın söylədiyi kimi ermənilər kiçik dövlət, amma qlobal millətdir. Bunun Azərbaycanla müqayisəsi oldu ki, Azərbaycan qlobal millət deyil. Və biz bu qlobal millət deyilən anlayışa necə özümüzü yaxınlaşdıraq, yaxud da belə onu qəbul etdirə bilək. Bax, bu problemi biz həll eləməliyik. Ermənilər yerləşdilər, hər yanda yeri tutdular. Amma bu sayı az olan millət niyə bunu eləyə bilir, Azərbaycanlılar eləyə bilmir? Bu sualın cavabını biz tapmalıyıq. Yəni bu müharibəyə qədərki dövrdə, qələbəyə qədərki dövrdə biz bunu başımız qarışıq idi, böyük bir sıxıntılar, üzüntülər filanlar, amma qələbədən sonraki dövrün strategiyası nədir, nəyi dəyişə biləcəyik? Bu sualın biz cavabını verməliyik və həm də səmimiz cavabı verməliyik. Ona görə də burada müəyyən dərəcədə elə problemlər üzərində cəmiyyətin müzakirəsini təşkil eləməliyik ki, bugünkü tədbir kimi bu bir canlanma yaratsın. Bu fərqli bir fikirlərin Azərbaycan cəmiyyətində bu istiqamətdə bir konsentrasiyasını, bir uzlaşmasını tapmağın vacibliyini anlamalıyıq. Və mən düşünürəm ki, burada çox gözəl qeyd eləmişsiniz Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın o ifadəsini, kibir vətən ifadəsini. Əslində, Azərbaycanın real vətəni müharibə savaş göstərdi ki, qorumağa heç olmasa xüsusi təyinatları var. Kiber vətəni qorumağa xüsusi təyinatlımız yoxdur. Çox ağır bir situasiyadır. Yəni, bu savaş qismən bugün biz real vətəni bəlli bir səviyyədə qoruya biləcək həddə gəldik və müəyyən dərəcədə dirçələ bildik, müəyyən dərəcədə ümidimiz yarandı ki, aha, demək, fiziki bir güclə bunu qoruya bilər. Amma kiber vətəni qoruyacaq intellektual bir gücü müəyyən dərəcədə ya mərkəzləşdirə bilmədik, yönləndirə bilmədik, yaxud da koordinasiyasını qura bilmədik. İndi bunun üçün 400 tələbənin xaricə göndərilib yetişdirilməsi çıxış yolu deyil. Yəni, biz 5000 burada qeyd olundu, bu çıxış yolu deyil. Biz birinci növbədə elə bir yol izləməliyik ki, birinci Azərbaycan cəmiyyətinin içində bu immuniteti təzdən formalaşdırmaq. Nə qədər Azərbaycanda siyasi partiyanın beynəlxalq, keyfiyyətli beynəlxalq əlaqəsi var? Yoxdur bu. Yəni, bu buradan başlayır hər şey. Nə qədər qeyri-hökumət təşkilatının həmən pulu onsuz da Avropa ölkələri başqa formada Gürcüstana, Ermənistana yönəldirlər. Və Azərbaycan bundan kənarda qaldı. Ya bunlar hamısı, bu sahədə işləyən hamısı vətən xaini deyil ki. Bunlar hamısı Azərbaycanı sevən insanlar. Ona görə milli peşəkarlıq üzərində daha çox düşünməliyik. Ya biz axtarsaq hamının sədaqət meyarları, əslində bu meyarlar dəyişən meyarlardır. Burada qalıcılıq yoxdur, amma hər kəs öz vətənini, dövlətini sevirsə, ola bilsin ki, üç komponent var da, bizə hücum haradan başlayır? Birinci, millətə hücumdur, yəni bu millət qlobal millət deyil, bu millət olduqca burada problemlər yaradacaq, mədəni inşafa mani olacaq bizim əleyhimizə təbliğatda. İkinci, bu dövlət, deyək ki, qaldıqca müəyyən dərəcədə başqa qərb dəyərlərinin inkişafına imkan verməyəcək. Üçüncü də dövlətin başında duran prezident qalib gəldiyinə görə bunu həzm etməyən qüvvələr məhz bu prezidentin yıpranması üçün bütün vasitələrə əl atırlar. Demək, bu üç istiqamətdə biz bu savaşı durdurmaq üçün üç istiqamətdə müqaməti formalaşdırmanın yolunu düşünməliyik. Və mən düşünürəm ki, bizim ingilis dilli və rus dilli media məkanında adamların yetişdirilməsi süni sürətdə Bostanda yaxud da Parnikdə nəyisə yetişdirilməyə bənzəməməlidir. Biz hansısa bu təhsil məsələsini başqa bir formada çözməliyik ki, 100 minlərlə təhsil alan insanın içindən 10 minlər
yaxud da 5 minlər yetişdirin, yoxsa bunu bir adam seçməklə yetişdirmə məsələsi deyil. Burada çox ciddi faktoloji, həm də faktoloji o sənədlərlə qeyd olunması olduqca vacibdir. Adətə bunu deyirlər, dövlət deyək ki, sadəcə kiməsə hansısa bir ittihamı yönətmək üçün bu fikirləri səsləndir, əsası yoxdur. Amma burada kifayət qədər əsaslandırılmış bir mövqe var. Biz bu kursu artıq davam etdirməliyik. Davam etdirmək üçün də ağıllı tövsiyələri verməliyik ki, həm dövlət rəhbərliyi, həm də ki, dövlət institutları bu istiqamətdə ciddi demək, çalışmalar ortaya qoysunlar və biz buraxdığımız nöqsanları təzdən ortadan qaldıra bilək. Öz jurnalistlərimizin müstəqillik demək, imkanlarını artıraq, onlar üzərində bir çox şübhələri götürək. Yəni, biraz qol qanadın açmasına imkan verək. Ola bilsin ki, tənqid kiminsə xoşuna gəlmir, amma müəyyən dərəcədə milli təəssüf keçdiyi qoruyan insanların tənqidindən qorxmaq lazım deyil. Eləcə də siyasətçilərin də siyasi partiyaların da imkanlarını genişləndirmək lazım ki, bu sahədə yeni bir siyasətin formalaşması mümkün olsun. Millət vəkili bildirib ki, kiber vətəni də 44 günlük müharibədəki kimi qorumalıyıq.